2016-cı ildə İsmail rayon məşğulluq mərkəzinin göndərişi ilə Göyçay regional peşə tədris mərkəzində traktorçu maşınçı ixtisası üzrə peşə təhsili almışam. Hal-hazırda işlə təmin olunmuşam. İsmaili rayon məşğulluq mərkəzinə 2017-ci ilin birinci rübündə 572 vətəndaş müraciət edib. Onlardan 563 nəfər qeydiyyata alınıb. 3 ay ərzində 311 nəfər işlə təmin olunub. Onlar əsasən təmir tikinti işlərinə cəlb edilib. Təmir tikinti işlərinin aparılması üçün kommunal məsələləri kombinatına 108 nəfər, eləcə də çox mənzilli binaların təmir işinə isə tikinti 27, asidriyə isə 97 nəfər işə göndəriş verilmiş və işlə təmin olunmuşlar. Məşğulluq mərkəzinə müraciət edən gənclər həmçinin müəyyən peşə seçimlərinə istiqamətləndirilirlər. Bu ilin ilk rübündə 88 gənc peşə yönümlü məsləhətlərə cəlb olunub. Rayonda daha çox ehtiyac duyulan sahələr üzrə işçilərin hazırlanması isə qarşıda duran əsas məsələlərdəndir. Yaxın vaxtlarda yəqin ki, deməli, İsmaili rayon ərazisində xalçaçı kursu açılacaqdır və rayonda bizdə qeydiyyatda olan iş axtaran qadınlar orada deməli, o kurslara cəlb olunacaq və o kurslarda təhsil alacaqlar. Turizmin getdikcə inkişaf etdiyi İsmailidə hazırda yerli bələdçilərə, aşbazlara, mehmanxana inzibatçılarına daha çox ehtiyac duyulur. Odur ki, rayonda fəaliyyət göstərən peşə tədris mərkəzində gənclərin bu sahələrə marağı böyükdür. Yerli bələdçi qrupunda oxuyuram, yəni çox şadam ki, burada oxuduğuma. İsmailidə bizim üçün belə bir şərait qrupları, universitetə daxil ola bilməsəm də, yəni heyfslənmirəm, yəni belə bir şərait yaradıblar bizə. İndi istəyirəm ki, bir ilə yaxındır ki, tam olaraq mən gəl burada təhsil alıram. Təhsilimiz güclüdür. Allah qoysa, indi buranı bitirdikdən sonra mən istəyirəm ki, öz peşəmi davam elətdirim. İsmaili rayonundan İsmaili Peşə Tədris Mərkəzinə, aşbaz qruplarına tək İsmaili rayonundan yox, Qəbələdən, Ağsudan, Göyçaydan, bütün regiondan axın hal-hazırda çoxdur. Biz uşaqların təlimindən gözəl məşğul olduq. Lakin peşə tədris mərkəzində dərzi, xalçaçılıq, kənd təsərrüfatı ilə bağlı digər ixtisaslara da yiyələnmək mümkündür. Dərzilik sahəsində oxuyuram. Sağ olsunlar ki, belə şərait yaradıblar İsmaili rayonunda. İnşallah bitirdikdən sonra buranı da bu sahəni genişləndirmək fikrim var. Bu sahəyə də əvvəldən də həvəsim olduğu üçün sevə-sevə öz sənətimi davam etdirəcəm inşallah. Hətta bəzi ixtisaslar üzrə digər rayonların peşə məktəblərinə göndərilənlər də olub. Peşələrinə yaxşı yiyələnmiş gənclər vakant yerlərə əsasən də turizm obyektlərinə göndərilir. Hal-hazırda bir 39 turizm istirahət mərkəzlərində məşğulluq mərkəzinin məsul işçiləri olublar və orada olan boş vakant iş yerlərini toplamışıq. Haradasa 66-ya yaxın əlimizdə boş vakant iş yeri vardı. Aprel-may aylarında rayonda keçirilməsi nəzərdə tutulan məzun və əmək yarmarkasında daha çox insanın işlə təmin olunması gözlənilir. Gülşən Aslanova, Leyla Nadirqızı, İsmaillı.